İkinci Qarabağ müharibəsində biz bilirsinizmi nələri gördük? Oğlunun tabutu önündə oynayan ananı gördük. Nişanlısının ölümündən sonra intihar edən qızları gördük. Ərinin cənazəsini çiynində aparan qadını gördük. Oğlunun qəbrinə girib, oğlumla yatmaq istəyirəm deyən ananı gördük. Subay oğlunun tabutu gətiriləndə onu xonça ilə qarşılayan ananı gördük. Oğlunun məzarı başında Xocalının qisasını almışsan, buna görə ağlamıram deyən ananı gördük. Şəhid olmuş balasını Azərbaycan bayrağına büküb hönkürən cavan atanı gördük. Düşmən gülləsinə tuş gəlmiş qızının parçalanmış bədənini yerdən yığan atanı gördük. Yatağında qanına qəltan olan günahsız insanları gördük. Üzü gözü qan içində kameraya gülümsəyən, baş verənləri özlərinin dava-dava oyunu kimi qarşılayan kiçik yaşlı qəhrəmanları gördük. Can verəndə qızım üçün darıxıram deyən əskəri gördük. Körpə balalarının corablarını cibində gəzdirib, döyüşə girəndə onları öpən əskəri gördük. Hospitalda can verərkən, axı niyə Şuşanı görmədim deyib, su qovuşanda yaralanan əskəri gördük. Özü ağır yaralansa da, döyüş yoldaşını ölümdən qurtaran əskəri gördük. Siz evlisiz, mənsə subay deyərək, İrəli keçib zabit heyətini ölümdən qurtaran, erməni generalını öldürüb Polad Həşimovun qisasını alan əskəri gördük. Yırtıq ayaqqabı ilə asan xidmətə gəlib, pensiyasını əskərlərə göndərən qocanı gördük. Əyilib oğlunun cənazəsi gətirilən yolu öpən və südüm sənə halal olsun oğul deyən anaları gördük. Sən idmanla məşğul olmuşsan, canavar kimi öldür onları, məhv et deyə nəvəsinə ruh verən nənəni gördük. Döyüşə getmək üçün hərbi çağırış komissiyasının işçiləri ilə dalaşan oğulları gördük. Döyüş bölgəsinə könüllü yollanan həkim qız gəlinləri gördük. Özünün cehiz yorğan döşəyini əskər qardaşlarına göndərən qızları gördük. Gecələr yuxusuz qalıb, əskər övladları üçün yemək hazırlayan anaları gördük. Cibinin bəlkə də son manatı ilə əskər qardaşlarına corab, əlcək, siqaret alıb yollayan, aparan oğulları gördük. Anasının evdə hazırladığı mürəbbə və kompotları qucağına yığıb, yol kənarında dayanan, gedib gələn əskərlərə paylayan uşaqları gördük. Şəhid oğlunun nəşi tapılsın, torpağa tapşıra bilsin deyə qurban deyən anaları gördük. Dəfələrlə qızına elçi gəlsə də qızını verməyən və həmin oğlanın qazi olduğunu eşidəndə oğlana xəbər verin gəlsin, qız onundur deyən ataları gördük. Oğlunun birini dəfn edib qaydanda, o biri oğlunun nəşini qarşılayan ananı gördük. Dükan, aptek sahiblərinin hərbçilərə təmənnasız münasibətini gördük. Güneyli qardaşlarımızın Arazın o tayından qələbəyə səsləyən haraylarını eşitdik. Bu taya uzanan əllərini gördük. Havalar birazca soyuyan kimi, yağış yağan kimi, əskərim soyuqdadır, istanır deyib yatağında ilan kimi qıvrılan milyonlarla soydaşımızı və qardaş ölkələrin Azərbaycan sevər insanlarını gördük. Əli qolu olmaya, mən vətən üçün heç nə edə bilmədim deyən qəhrəman qaziləri gördük. Ürəyində qəlpə ola-ola, bu vətənə ürəyim qurban deyən əskəri gördük. Əskərinə, bu mənim qardaşımdır deyən generalı gördük. Eyni səngərdə döyüşən ata oğulları gördük.
bütün təzyiqləri mətanətlə dəf edərək, siyasi gücləri susturmağı bacaran dövlət başçısını, müzəffər Ali Başkomandanı gördük. Torpaq eşqini vətən nəğməsi tək, dua kimi səsləndirən xudayarları gördük. Şəhidlərimizin atasızlığı yenicə dadmış körpə balalarının məğrur duruşunu gördük. Və nəhayət, yumruq kimi birləşmiş Azərbaycanı və ona dəstək, qardaş olan ölkələri gördük. Bilirsizmi biz nələri gördük?